İşe götürən əsas məzuniyyətdən başqa işçiyə şirkət hesabına gündəlik icazə verməlidirmi? Verməlidirsə, bu nə qədər olmalı və necə tənzimləməlidir? Əmək məcəlləsində belə bir icazə formasına rast gəlinmir. Praktikada isə işe götürən işçiyə üzürlü səbəb kimi müəyyən vaxta qədər icazə verir. Bu icazə bir gün, iki gün, üç gün və yaxud bir neçə saatlik ola bilər. Belə hallar üçün məcəllədə məhdudiyyətə rast gəlinmir. İşçiyə işdə olmadığı müddətdə əmək haqqının hesablanılıb hesablanılmaması işə götürənin qərarına asılıdır. Bu halı rəsmiləşdirmək üçün yaxşı olardı ki, işçi səbəbini göstərməklə ərizə ilə müraciət etsin, işə götürən əmr versin. Əmrdə səbəb əks göstərməli və işçinin əmək haqqının saxlanılıb saxlanılması, saxlanılmaması qeyd olunmalıdır.